Həftəlik icmala baxırsınız, geridə bıraxdığımız günlərdə nələrin baş verdiyinə qısa nəzər salaq. Maaşlar və pensiyalar artırıldı. Azərbaycanda insanların narazılığını araşdıran sosial mərkəz yaradılacaq. Əli Həsənovun nəvəsinin maşınla vurduğu ailəyə yardım kəsildi. Get hara istəyirsən şikayət elə deyilib. Azərbaycanda zəlzələ olub. Qızlar neçə yaşında nikaha girməlidir? Bu haqda da sorğu etmişik və digərləri haqqında bir qədər ətraflı. Prezident İlham Əliyev fevralın 8-də imzaladığı sərəncamla minimum əmək haqqının məbləğini 180 manat müəyyən edib. Sərəncam martın 1-dən qüvvəyə minəcək. Minimum əmək haqqının məbləği 50 manat, yəni 38,5% artırılıb. Hazırda həmin aylıq əmək haqqı məbləği 130 manatdır. İqtisadçılar deyir ki, maaşların artması ilə Dövlət Sosial Müdafiə Fonduna ödənilən ödənişlər də artacaq. Müavinət alanlara da təsir göstərəcək, çünki onun da bağlılığı var. Amma işsizlik müavinəti ümumiyyətlə işsizlərin hamısına verilmir. Yəni bundan böyük bir qrup bəhrələnməyəcək. Bütövlükdə götürəndə minimum əmək haqqından həm dövlət sektorunda, həm də özəl sektorunda çalışan bir qrupun az da olsa faydalanmaq imkanları var. Amma minimum əmək haqqının artımı yalnız gəlirin artımı demək deyil, o xərclər də artıracaq və qeyd eləmək istəyirəm ki, fərdi sahibkarlığına tikinti və ticarət bölməsində məşğul olan Bakı şəhərində bu işə cəlb olunanlar artıq martın 1-nə qədər 65 manat ödəməli idilər dövlət sosial sığorta məqsədi ilə. Amma martın 1-dən sonra onlar 90 manat ödəyəcəklər. Çünki onların ödədikləri sosial sığorta ayırmaları minimum əmək məbləği ilə bağlıdır. Prezident pensiyaları hər 100 manata 3 manat, hər 50 manatı isə 1 manat 50 qəpik artırdı. Bu ilə qədər 150 manat pensiya alanlar bundan sonra 154 manat 50 qəpik alacaqlar. 200 manat pensiya alanlar isə 206 manat almış olacaqlar. Bu pensiyanın da artımına qərar vermək lazımdır və ümumiyyətlə pensiyaların indiki halda indeksləşdirilməsi ilə kifayətlənmək olmaz və pensiyaları mütləq yeni artım həyata keçirmək lazımdır ki, Azərbaycan vətəndaşları, pensiya yaşlı, ahir yaşlı bizim vətəndaşlarımız normal təqaüd alıb dolana bilsinlər. Prezident İlham Əliyev Azərbaycanda Sosial Tədqiqatlar Mərkəzinin yaradılması haqqında fərman imzalayıb. Mərkəzin yaradılmasında əsas məqsədlərdən biri ictimai əhəmiyyətli məsələlərin araşdırılması, ikincisi isə ictimai rəyin öyrənilməsidir. Beləliklə, sosial şəbəkələrdə əhalinin narazılığının hansı istiqamətdə olması müəyyənləşdiriləcək. Məndə belə başa düşülmək olar ki, hökumət də anlayır cəmiyyətdəki narazıçılığın səviyyəsini, müxtəlif məsələlərlə bağlı ciddi narazıçılıqlar var və bu narazıçılıqların idarə olunması, öyrənilməsi üçün belə bir mərkəzin yaradılmasına lüzum görüblər. Halbuki normal seçkilər keçirilsəydi, bu tipli mərkəzlər ancaq QYT formatında yaradılardı, prezident fərmanı ilə deyil və ölkədə dövlətdən, hökumətdən, müxtəlif qurumlardan sifariş əsasında fəaliyyət göstərə bilərdi. Sifariş, yəni layihələr çərçivəsində, maliyyələşmə layihələri çərçivəsində fəaliyyət göstərə bilərdi. Əvvəllər prezident hansısa kəndə görüşə gedəndə vətəndaşlarla arasında dəmir hasar çəkilərdi. Son bir neçə həftədir ki, prezident şəhid ailələri ilə görüşür, vətəndaşların ayağına gedir. Məsələn, meşədə meyvələrin yeyilməsi qərarını ləğv etdirir. Müsavatın divan üzvü Tofiq Yaqubla hesab edir ki, prezident həm narazı xalqın kütləviliyini görüb qorxdu, həm də indi yerlə yeksan olan imicini təmizləmək istəyir. Amma bu, müvəqqəti olaraq gözdən pərdə asmaqdır. Heç bir halda İlham Əliyevin son davranışlarını onun humanistləşməsi kimi qəbul etmək olmaz. İlham Əliyevdə humanizm tamamilə yad, əks qütblü bir anlayışlardır. Sadəcə onun davranışlarının dəyişməsi faktı ortadadır. Bu da 19 yanvar sindromundan bağlıdır bir mənalı şəkildə. İndiyə qədər özünə, polis sopasına arxayın olan İlham Əliyev özü də hiss elədi və yəqin ona da anlattılar ki, məsələ o qədər də sadə deyil. Artıq əvvəlki kimi xalqa qarşı saymaz yana, sayğısız davranmaq olmaz. Öz imicini düzəltmək üçün çalışmaq lazımdır. Əlbəttə ki, yenə deyirəm, bu bir-iki addımla o imicini düzəldəsi deyil. Başnazirin Mavini Əli Həsənovun nəvəsi Nail Allahverdiyevin törətdiyi yol qəzasından sonra Nailin atası Elman Allahverdiyev yaralıların bütün xərclərini ödəyəcəyinə söz vermişdi. Lakin bu ildən həmin insanlara yardım dayandırılıb və deyilib ki, gedin hara istəyirsiniz, şikayət edin. Yardım olmayacaq. Son 10 ildə Azərbaycanda erkən nikaha girən qızların sayı 28 min olub. Erkən nikahın fəsadları çoxdur. Bəs qızlar neçə yaşında nikaha girməlidirlər? Sorğu etmişik. İzləyək.
Ulan baxır da 13 yaşında, 14 yaşında, 15 yaşında. Xanımın öz seçiminə bağlı olan bir şeydir. Yəni, düzdür, Azərbaycanda tamam başqa cürdür. Buna xanımlar daha çox ailəsi qərar verir, yaş keçir və s. və baxır. Amma yenə də xanımın özü qərar versə daha yaxşı olar. Belə 22, 18, çox aşağı olmaz ha. Uşaqdılar, körpədilər, qızı olmaz da onlara, nə olacaq? Sən nə bilin, baxır da vəziyyətinə. İndi biri bu pullu kitab soxa gedəcək. Bəziləri deyir ki, gec daha yaxşıdır, bəziləri deyir ki, tez daha yaxşı. Mən özüm daha gec meyilli bir fikrə yönəlirəm. Yaş olaraq hər halda özlərini tanıyandan sonra 23-26 üstü olsa daha yaxşı olur. Müsəlman Birliyi Hərəkatının sədri 9 gündür ki, acılıq etdiyi bildirilən Talih Bağırzadənin vəkili onunla görüşmək üçün Qobustan həbsxanasına getsə də görüşə bilməyib. Bu barədə Meydan TV-yə ilahiyyatçının ailə üzvləri məlumat verib. Yaxınlarının bildirdiyinə görə Talih Bağırzadə 10 gündür ki, evə zəng eləmir. Onun durumu barədə heç bir xəbər ala bilmirlər. Hüquq müdafiəçisi Oktay Gülaliyev deyir ki, Talih Bağırzadə özünə xəsarət yetirib. Eyni zamanda məni Daxili İşlər Nazirinin baş İctimai Təhlükəsizlik İdarəsinə çağırdılar və orada mənim bu istiqamətdə yazdığım yazılarla bağlı, araşdırmalarımızla bağlı, hesabatlarımızla bağlı mənə deməli xəbərdarlıq olundu. Və əslində mənim gəldiyim qənaət odur ki, Qobustan Qapalı Həbsxanasında Müsəlman Birliyi Hərəkatının bu dindar camiyəni təmsil edən siyasi məhbuslara verilən işgəncə təkcə o müəssisənin rəhbəri olan Avtomobil Ağayev səviyyəsində deyil, daha yuxarı səviyyələrdə deməli himayə olunur və dəstəklənir. Azərbaycanda 6 bal gücündə zəlzələ olub. Seysmoloji Xidmət Mərkəzinin məlumatına görə zəlzələ fevralın 5-də yerli vaxtla saat 23:31-də Pirqulu stansiyasından 11 km cənub-qərbdə İsmayıllı ərazisində qeydə alınıb. Zəlzələ episentrdə 6 bal, ətraf rayonlarda 5,13 bala qədər hiss olunub. Sosial şəbəkə istifadəçilərinin yazdığına görə zəlzələ hətta Sumqayıt və Bakının bəzi ərazilərində də hiss edilib. Ermənistanın başnaziri Nikol Paşinyan hökumətinin Dağlıq Qarabağ probleminin həlli istiqamətində Azərbaycanla danışıqlara başladığı zaman heç bir irəliləyişə ümid etmədiyini söyləyib. Biz heç vaxt ümid etməmişik ki, bu danışıqlar hansısa ciddi nəticələr verə bilər. Paşinyan Berlində Alman media orqanı Deutsche Welle-yə müsahibəsi zamanı qeyd edib. Paşinyan son günlər baş verən müsbət dəyişiklikləri ön danışıqlar kimi qiymətləndirib. Belə cəhdlər, yəni danışıqlar aparmaq, müəyyən ərazilərin Azərbaycana verilməsi başqa hakimiyyətlərin vaxtında da olub. Həmçinin birinci prezidenti Terpetrasyan, üçüncü prezidenti Serj Sarkisyanın vaxtında da belə danışıqlar gedib. Ancaq son məqamda erməni tərəfi bundan vaz keçib. Çünki güzəşlərə getmək təkcə Ermənistanın səlahiyyətinə aid olan bir məsələ deyil. Yəni, burada xarici qüvvələr də var. Eyni zamanda qeyd etdiyim kimi, bu ümumi erməni məsələsidir. 24 aprel Fransada erməni soyqırımı qurbanlarının anımı üçün milli gün kimi təsis ediləcək. Bunu Prezident Emmanuel Macron Fransanın erməni təşkilatlarının Koordinasiya Şurasının illik təşkil etdikləri şam yeməyi zamanı çıxışında bildirib. Həmin gün ölkədə matəm tədbirləri keçiriləcək. Fransa erməni soyqırımını 2001-ci ildə rəsmi olaraq tanıyıb. Bu həftəlik bu qədər. Görüşənədək.